Biz nəyin əməliyik? Müqəddəs yazı nə deyir? Sən onu necə başa düşürsən? Allahın Rəbbi, bütün qəlbinlə, bütün varlığınla, bütün gücünlə və bütün düşüncənlə sev. Və qonşunu özün kimi sev. Düz deyirsən, ona əməl etsən, yaşayacaqsan. Mənim qonşum kimdir? Yəqin o əskərlər deyil. Bəs Qeysər necə? Bir nəfər Yerusəlimdən Yerixoya gedən yolda quldurların əlinə düşdü. Quldurlar onu soyundurub döydülər və yarımcan halda qoyub getdilər. Təsadüfən o yoldan bir kahin keçirdi. Bu adamı görən kimi yolun o biri tərəfi ilə keçib getdi. Bir levili də ora yaxınlaşıb o adamı görəndə yolun o biri tərəfi ilə keçib getdi. O yolla gedən bir samariyalı isə bu adamı görəndə ona yazığı gəldi. Ona yaxınlaşdı və zeytun yağı ilə şərab tökərək yaralarını sarıdı. Sonra bu adamı öz eşəyinə mindirib mehmanxanaya gətirdi və ona qayğı göstərdi. Ertəsi gün o, 2 dinar çıxarıb mehmanxana sahibinə verərək dedi, onun qayğısını çək, əgər bundan da çox xərcin çıxsa, mən geri qaydanda sənə verərəm. Səncə bu 3 nəfərdən hansı yaralı adamın qonşusu idi? Yaralarını bağlayan. Bax, siz də eləyin.